Ermənistan bugün üçün ümumiyyətlə bəli, Paşinyanın əsasən arxasında duran qərb ölkələridir. Avropa Birliyinin Fransada çox təəssüflər olsun ki, Almaniyada kampaniya qoşulub, Amerika Birləşmiş Ştatlarıdır və bu yarımçıq sülh təkəbbüsü də məhz onların lobbiçiliyindən həyata keçirir ki, tez bazar bu sülh müqaviləsi bağlansın. Bu sülh müqaviləsi Paşinyan bağlayarsa, Rusiyanın mövqeyi regionda həddini artıq zəifləmiş olar. Yəni, bizim dirəli sürdüyümüz maddələr nəzərə almadan, kommunikasiyalar açılmadan yarımçıq, ümumiyyətlə yarımçıq sülh olmur. Bu bir nonsosdur ki, Ermənistan və onun tərəfdarları irəli sürürlər. Amma məhz bu onların irəli sürdüyü bir məsələdir ki, biz əgər Blinkenin əgər çıxışına da baxsaq və onun idarəsinin bəyanatına da baxsaq, demək olar ki, tam biz əmin ola bilərik ki, amerikanlar Paşinyana bu düsturu veriblər ki, əlinizdə olandan müəyyən bir sənət imzalayın. Paşinyan tam sürətdə bugün Rusiyadan üz döndürmək fikri yoxdur. Bu sözsüz. Aydın məsələdir, Avrasiya iqtisadi tutarında ən azından iştirak edən bir ölkədən söhbət gedir. Siz özünüz cavab verdiniz. Paşinyan milli təhlükəsizlik məsələsində Rusiyadan imtina edib. Bəli. Ölkəsinin üzün tutub qərbə, bu silahlanmaya aiddir. Bu ölkəsinin milli təhlükəsizliyin qorunmasınadır. Müdafiə nazirinə xarici mütəxəssislərin gətirilməsidir. Amma Paşinyan Ermənistan iqtisadi cəhətdən bugün Rusiyadan tam asılı bir dövlətdir. İstəyir enerji resursları baxımından olsun, istəyir logistika baxımından olsun, istəyir iqtisadi baxımından olsun və ona görə də Paşinyan məcburdur ki, mütləq sürətdə Rusiyaya geçsin və Ermənistanın iqtisadi baxımlığını saxlamaq üçün, iqtisadi vəziyyətin, iqtisadi gücünü saxlamaq üçün sözsüz ki, Rusiya prezidenti ilə və Azərbaycan prezidenti ilə bu müzakirələri aparsın. Əgər, məsələn, Rusiya prezidenti qoyursa Vladimir Putin və Paşinyan bundan imtina edirsə, sözsüz ki, növbəti addımlar Ermənistana qarşı iqtisadi cəhətdən daha ağır addımlar olur. Paşinyan bunu bilir və mən hesab edirəm ki, Paşinyan ora gedib danışıq aparacaqsa da, sözsüz ki, arxasında duran qərb dövlətlərinin liderlərinin hesabatını da verəcək, məlumat da verəcək, hər halda instruksiyasını da alacaq. Orada qərb üçün bir qırmızı xətt də var yəqin ki, Paşinyan onu keçməməyə çalışacaq. Sözsüz. Qırmızı xətt nədir? Zəngəzur dəhlizinin Rusiyanın istədiyi formada açılmamasıdır. Yəni, Rusiya, Çin o dəhlizdən uzaqlaşır, məlum olur və Rusiya da buna icazə verməyəcək. Yox, sözsüz, qərbin irəli sürdüyü formada bu dəhliz açılsın. Siz bilirsiniz, sizlə bu müzakirələr olunub. Hər hansı bir şəxsi şirkətə tapşırılsın, onun qorunması, açılışı və s. və ilaxirə. Sözsüz ki, qərb bunu istəyir. Amma Rusiya sözsüz ki, bunu istəmir. Hətta Rusiya yaxın müttəfiqi İranı da inandırmaq və anlatmaq istəyir ki, Zəngəzur dəhlizinin sizə heç bir xələli yoxdur və Zəngəzur dəhlizində Azərbaycan-Rusiya mövqeyi ki, ortaq nöqtəsi var. İranı da çalışmaq istəyir ki, o mövqeyə uyğunlaşdırsın ki, bilirik, bundan qabaq Şayqo getmişdi, indi Mişustin gedir. Siz yəni, Şakir bəy, əslində Rusiya baş naziri Mişustinin Tehrana getməsinin səbəbi Zəngəzur dəhlizi ilə bağlı həm də təbii ki, Zəngəzur dəhlizi ilə bağlı məsələdə qarşı tərəfi inandırmaqdır ki, bu layihə açılsın. Axı, Zəngəzur dəhlizi ilə bağlı bundan öncə də Rusiya və İran dəfələrlə müzakirə aparıb, amma onların uzlaşmadığı bir məqamdır. Həm də son vaxtlarda Rusiya və İran arasında da müəyyən problemlər olduğuna dair siqnallar gəlir. Bu, düğünlərin çözülməsi üçün edilən bir səfər kimi də dəyərləndirilə bilər. Sözsüz, birincisi, Çınar xanım, deyim ki, sizin də məlumatınız var, BRICS summitində İran-Rusiya arasında yeni strateji bir tərəfdaşlıq bir müqaviləsi imzalanmalıdır və iki tərəf də deyib ki, artıq hazırdır və bu BRICS-in iclasında imzalanacaq və burada siyasi-iqtisadi əməkdaşlığın daha gücləndirmək forması təzahürünü tapacaq bu müqavilədə. İkincisi, İranın bugünkü durumuna biz nəzər salsaq, təbii ki, bu indi bizim sizinlə olan mövzumuz deyil, yaxın şərtdəki proseslərə biz nəzər salsaq, İranın düşdüyü duruma nəzər salsaq, sözsüz ki, bugün üçün Rusiyanın imkanı var ki, İranı inandırsın və İran o qədər də müqavimət göstərməsin ki, Rusiyanın planlarına mani olsun. Çünki
istəyir Hizbullahla bağlı məsələ, istəyir Hamasla bağlı məsələ, istəyir indi siz anonsda dediniz, artıq Suriya hücumlar olunur, İraqa hücumlar olunur. Netanyahu dünən deyir ki, biz yaxın şərqdə bütün sistemi dəyişmişik, bütün təhlükəsizliyi dəyişmişik. Yəni bu bizim mövzu olmasa da, güc balansını dəyişmişik. Yəni bu bizim mövzu olmasa da, sözsüz ki, bu proseslər birbaşa, yox, region, bizim regiona aiddir və birbaşa artıq İran dövlətin, öz dövlətin qorunmaq dilemasından üz-üzə qalıb. Bütün bu proseslərin bakında İranın müharibəyə cəlb olunması durur. İran ona gedə bilmir bugünkü durumunda və İran öz ancaq dövlətin qorumaq, çünki bütün hər bir şeyə intiqam məsələsi deyib, heç bir intiqam məsələsi. İndi Pezişkan deyir ki, hə, biz bizə söz vermişdirək ki, siz hələlik raket atmasınız Xamas liderinin ölümünə, biz atəşkəsə nail olayıq, bizə aldatdılar, neynədilər. Və İranın bugünkü durumunu biz nəzərə salsaq... Ermənistanda da böyük rezonans doğurub əslində bu proseslər ki, İran birdən dəstəyini azaldar sözsüz, Ermənistana. Sözsüz, bugün üçün İranın Rusiyaya və eyni zamanda Azərbaycana böyük ehtiyacı var.